Salam, hər vaxtınız xeyir olsun. Kanal 13-ün efirində xəbərlərə baxırsınız. Ölkədə və dünyada baş verən ən son olaylardan xəbər tutmaq istəyirsinizsə, kanalımıza abunə olun. Videolarımızın daha çox insana çatması üçün isə paylaşın. Fövqəladə Hallar Naziri Kemaləddin Heydərov Azərbaycanda qanunsuz ov edən ərəblərin onun qonaqları olması barədə iddialara münasibət bildirib. O deyib ki, Azərbaycanda qanunsuz ovla məşğul olduğu deyilən ərəblərlə hər hansı tanışlığı yoxdur, onları tanımır və yayılan xəbərlər onun haqqında yayılmış növbəti uydurmadır. Daha sonra nazir deyib ki, Azərbaycan dünyaya açıq dövlət və turistlərin gəlməsi də təbiidir. Stat, Azərbaycana gələn hər turist mənim qonağım olası deyil ki, kimlərsə yazıb bir söz demirəm. Statın sonu. Xatırladaq ki, ərəb turistlər Qax rayonunun Acınoğur ərazisində dronun arxasına canlı göyərçin bağlayaraq şahinlərə yem etməsi ilə bağlı görüntülər yayılmışdı. Həmin görüntülərdə ərəb turistlərin Fövqəladə Hallar Naziri Kemaləddin Heydərovun qonağı olduqları bildirilirdi. Azərbaycanın İnsan Hüquqları üzrə müvəkkili Səbinə Əliyeva 31 mart azərbaycanlıların soyqırımı günü ilə əlaqədar bəyanat yayıb. Bəyanatda deyilir, erməni milliyyətçilərinin xalqımıza qarşı tarixin müxtəlif mərhələlərində həyata keçirdikləri etnik təmizləmə siyasətinin ən qanlı səhifələrindən biri də 1918-ci ilin mart-aprel aylarında azərbaycanlılara qarşı törədilən soyqırımı hadisələridir. Bakı şəhərində və Bakı quberniyasının müxtəlif bölgələrində, eləcə də Şamaxı, Quba, Xaçmaz, Lənkəran, Hacıqabul, Səlyan, Kürdəmir və digər ərazilərdə erməni daşnaqlarının və onların havadarlarının silahlı dəstələri tərəfindən azərbaycanlılara qarşı törədilən soyqırımı nəticəsində 10 minlərlə dinc sakin məhz etnik və dini mənsubiyyətinə görə qətlə yetirilmiş, yaşayış məntəqələri dağıdılmış, mədəniyyət abidələri, məscid və qəbristanlıqlar yerlə yeksan edilmişdir. Bakı quberniyasında başlanan kütləvi qətillər və talanlar daha sonra Qarabağda, Zəngəzurda, Naxçıvanda, İravanda, Göyçədə və digər bölgələrdə davam etdirilmişdir. On minlərlə azərbaycanlı ermənilərin törətdikləri vəhşiliklərin qurban olmuşdur. Şamaxı qəzasının 110 kəndi, Quba qəzasının 167 kəndi, Qarabağın 150-dən çox kəndi, Zəngəzur qəzasının 115 kəndi, Qars vilayətinin 98 kəndi dağıdılmış, yandırılmış və talan edilmişdir. Qadın, uşaq və yaşlı da daxil olmaqla dinç əhaliyə divan tutulmuşdur. Azərbaycanın tarixi torpaqlarına daxil olan İravan şəhərində və onun ətrafında 199 kənd yerlə yeksan edilmiş, 132 min azərbaycanlı amansızlıqla qətlə yetirilmişdir. Ümumdünya Səhiyyə Təşkilatının Fövqəladə Xəstəliklər Bölməsindəki texniki qrupun rəhbəri Maria Van Kerkhova dünyada koronavirus infeksiyasının yayılmasının kəskin mərhələsinin müşahidə olunduğunu deyib. Üst rəsmisi deyib ki, virusun yayılmasında artım əlamətləri görünür, hələ də pandemiyanın kəskin mərhələsindəyik. Xatırladaq ki, dünyada yeni növ koronavirus infeksiyasına yoluxanların sayı 126 milyonu ötüb, bugünədək 2,7 milyondan çox insansa dünyasını değişip. Ermənistan baş naziri Nikol Paşinyan silahlı qüvvələrin generallarına qarşı cinayət işi açılmayacağına söz verib. Bu barədə Ermənistanın PAS qəzeti məlumat verib. Bu arada Nikol Paşinyan silahlı qüvvələrin baş qərargah rəisi vəzifəsinə yeni rəis təyin edib. Bu Artak Davtyandır. Təqdim etmə mərasimində Paşinyan generallara hakimiyyət başında olduğu müddətdə 44 günlük döyüşlərlə bağlı heç bir istintaq komissiyası yaradılmayacağına və heç bir araşdırma aparılmayacağına söz verib. Lakin buna baxmayaraq, generalların bir qismi hələ də fevralın 25-də verdikləri bəyanatda sadiqdilər. Xatırladaq ki, martın 18-də vəkil Artur Ovanisyan, Oni Kasparyanın baş qərargah rəisi kimi səlahiyyətlərinin icrasını davam etdirəcəyini bildirmişdi. Vəkil, məhkəmənin saytında Kasparyanın şikayətinin təmin olunduğu barədə qərar yerləşdirildiyini deyib. Ovanisyan bildirmişdi ki, bundan sonra müvəkkilinin baş qərargah rəisi vəzifəsini qanuni olaraq icra etməsinə dair heç bir sual qalmayıb. Martın 18-də Ermənistan Nazirlər Kabineti General Polkovnik Oni Kasparyanın silahlı qüvvələrin baş qərargah rəisi vəzifəsində saxlanmasına dair məhkəmə qərarına münasibət bildirib. Qeyd olunub ki, o baş qərargah rəisi vəzifəsindən azad olunub.
Ermənistanın baş naziri Nikol Paşinyan yenə də Milli Təhlükəsizlik Xidmətinin rəhbərini dəyişdi. Belə ki, keçmiş hakim Andranik Simonyan Ermənistan Milli Təhlükəsizlik Xidmətinin yeni rəisi təyin ediləcək. Bu barədə Armlur AM saytı məlumat verib. Saytın yazdığına görə, hakim Simonyan yenici istintak komitəsi rəhbərinin müavini təyin edildi. Argişti Karamyanla qurulmuş sxemə görə, o Milli Təhlükəsizlik Xidmətinin rəis müavini təyin ediləcək və bir neçə gündən sonra quruma rəhbərlik edəcək. Bununla da baş nazir Nikol Paşinyan son bir il yarımda 5 dəfə Milli Təhlükəsizlik Xidmətinin rəhbərini dəyişmiş olur. Artur Manihisyanın gedişindən sonra onun yerinə Edward Martirosyan təyin edilib. Sonra onu Argişti Karamyan əvəzləyib. 2020-ci ilin oktyabrında Karamyan vəzifədən çıxarılıb. Yerinə Mikael Hambarzumyan təyin edilib. Hambarzumyan bu vəzifədə cəmi bir ay qalıb. Noyabr ayının əvvəlində onu Armen Abazyan əvəz edib. Bax belə, bugünlük və bu saatlıq bizdən bu qədər. Görüşmə ümidi ilə hələlik.